Türkiyənin Baykar şirkətinin tamamilə öz imkanları ilə inkişaf ettirdiyi Bayraktar Qızıl Elma pilotsuz döyüş təyyarəsinin uçuş sınaq kampaniyası planlaşdırılan istiqamətdə həyata keçirilib. Türkiyənin ilk pilotsuz döyüş təyyarəsi Tekirdağın Çorlu şəhərindəki Akıncı Uçuş Tədris və Sınaq Mərkəzində 4-cü uçuşunu həyata keçirib. Aprelin 10-da keçirilən inventar qəbul mərasimində FCG Anadolu nun uçuş qərtəsində bayraqlar Qızıl Alma və bayraqlar TB3-də yer alıb. Məlumat üçün qeyd edək ki, milli pilotsuz döyüş təyyarəsinin kütləvi istehsalına 2024-cü ildə başlanılması planlaşdırılıb. Bayraqdar Qızıl Alma pilotsuz döyüş təyyarəsinin 2025-ci ildə TCG Anadolu gəmisindən uçuş sınaqlarında başlaması gözlənilir.